Koronavirusla əlaqədar hamı bilir ki, bu ümumi bəladır. Bizim 138 ali məcəl tamlar istismar sahəsi tərəfindən buna qarşı bu təbliğatın aparılmasıdır. Bütün liflərdə dezinfeksiya işləri aparırıq. Öz tərəfimizdən olunan işlər barədə mən demək istəyirəm. Liflərin mütəmadi olaraq dezinfeksiya edilməsidir. Lift knopkalarının dezinfeksiyasıdır. Ondan əlavə bütün girişlərdə təbliğat işləri o vətəndaşlar tərəfindən ona riayət edilməsi barədə bax bu cür təbliğat təşviqat işləri icra hakimiyyət tərəfindən bizə verilib. Onları biz eləyirik. Bütün binalarımızda bu işləri görmüşük. Ondan əlavə bütün dezinfeksiya işləri küçələrdə, binalarda mütəmadi olaraq binalarımızda rəhbərliyin göstərişi əsasında, mənzil kommunal təsərrüfat departamentinin rəhbərliyi göstərişi əsasında hər həftədə bütün binalar 2 dəfə dezinfeksiya olunmalıdır. Girişdə hamısını eləyirik. Başqa nədir, bizə tələbat nədir, onu əməl eləyirik. Bizim Nazirlər Kabineti yanında qərargahın göstərişinə əsasən biz onların göstərişin sakinlər arasında təbliğ edirik və onu bildirmək istəyirəm ki, hamımızın borcudur ki, ona əməl etsin. Bu barədə sakinlərimizə biz mütəmadi olaraq təbliğat işlərində onlara xəbərdarlıq edirik. Onu da demək istəyirəm ki, əgər biz bir olsaq, əgər biz deyilən göstərişləri yerinə yetirsək, maska məsələsidir, məsafə məsələsidir, bütün bu göstərişləri eləsək, birlikdə biz bu işə qalib gələcək. Mən də əminəm ki, bizim dövlətimiz güclüdür, rəhbərimizin göstərişi əsasında, onun rəhbərliyi altında bütün bu işləri görüb, ona qarşı təbliğat apara-apara biz bu işi təbliğ eləyib, elə bilirəm ki, bütün bu da qalib gələcək. Birlikdə biz güclüyük.